Azərbaycanda ən böyük yanacaq doldurma şəbəkəsinə malik olan Azpetrol şirkəti strateji inkişaf planına uyğun olaraq Xankəndi şəhərində 19 dekabr tarixində sayca 102-ci modul tipli yanacaq doldurma məntəqəsini istifadəyə verdi. Yeni yanacaq doldurma məntəqəsində A92, A95 və dizel yanacaq növlərinin satışı həyata keçiriləcək. Xatırladaq ki, Azpetrol şirkətinin ilk yanacaq doldurma məntəqəsi 1997-ci il iyulun 15-də Bakı şəhərində açılıb. Hazırda şirkətin Azərbaycanın əksər Saydı zonalarını əhatə etməklə 102 yanacaq doldurma məntəqəsi fəaliyyət göstərir.